travma yoxdur. Bunlar hamısı psixoloqların pul qoparmaq tələsidir. Bu fikri rusiyalı blogger Alyona Rapayın Yalan Detektor rubrikasında qonaq olan neuropsixoloq olduğunu iddia edən Ruslan Şeremetyev deyib. Ruslan Yalan Detektoruna qoşulduğu rubrika ona verilən psixoloji travma yoxdur sualını təsdiqləyib və cihazda onun doğru dediyini təsdiqləyib. Şeremetyev əlavə edib ki, sözdə travma anlayışı psixoloqlar üçün biznes mənbəyidir. O həmçinin 2016-cı ildə travmaların şəxsiyyətə təsir göstərmə mexanizmini sübut edən araşdırma olduğunu iddia edib. Sosial şəbəkədə bu iddia çox aqressiv qarşılanıb. İzləyicilər öz travmatik vəziyyətlərinə görə iflic olmuş həyatlarının psixoloq seanslarından sonra normallaşdığını iddia edib. Ruslan isə öz sosial şəbəkə hesabında ağır taleyinə, anasının atası tərəfindən hamilə olarkən tərk edilməyinə, məktəbdə davamlı hər kəs həm müəllimlər, həm də uşaqlar tərəfindən döyülüb, təhqir edilməyinə, nənə baba yanında valideynlərsiz böyüməyinə baxmayaraq, xoşbəxt həyat qurmağa nail olduğunu deyib. Bunun üçün psixoloqa aylarla getmək lazım deyil, deyə Şeremetyev əlavə edib. O həmçinin bütün çətinliklərə baxmayaraq, bu gündə diqqət cəmləməyin ən böyük səadət olduğunu deyib. Psixoloqlara fantastik məbləğlər ödəməyi dayandırın, deyə Ruslan əlavə edib. Həmçinin neuropsixoloq istənilən çətin məsələni 2-3 seansa həll etməyin mümkün olduğunu əlavə edib. Yaşadıqlarınızda valideynlərinizi günahlandırmağı tərk etdiyiniz zaman öz həyatınızın öhdəliyini əməllərinizlə boynunuza alanda həyatınız normallaşacaq deyə yalan detektorundakı çıxışı ilə viral olan neuropsixoloq fikrini tamamlayıb.